Və o ıstıranın kənarında saydan onu yürüdü. Bir də... İç qalarısı deyiz mərkəzə gəndir, bu məyəni də qalarısı deyiləm. Deməli, bu bilirsiniz nədir? Palta geyinirsən, gətirsən kırmızı palta. Kimdir o? Aha. Glorious komandası 25 paltalardır. Əgər Alok komandası onları keçirirsə, qalib Alok komandası olur. Bakı dövə komisiyetini məlum yox kimi? Profesor. Profesor. Profesor.